Xan Akademiyada təbiət seçilmə və təkamül kimi mövzularla bağlı bir çox videomuz mövcuddur. Həyatın bizə əhatə etdiyi bu müxtəriflik, çeşidlilik və mürəkkəbliyi bizə qazandırmaq üçün necə təkamül etdiyini kifayət qədər yaxşı dərk etdiyimizi düşünürük. Amma yenə də çox əsas bir sual cavabsız qalır. Bu hər birimizin eşitdiyi ən vacib suallar arasında birinci yerdə gələn, həyatın mənşəyi nədir? Yerdə həyat necə yarandı? suallarıdır. Bu suallar da özlüyündə digər planetlərdə həyat varmı? Varssa necədir? suallarının yaranmasına səbəb olur. Gəlin mövzüyə bildiyimiz şeylərindən başlayaq. Buraya bir zaman xətti çəkək. 1 milyard il əvvəl, 2 milyard il əvvəl, 3 milyard il əvvəl və 4 milyard il bundan əvvəl. Bu indiki zamanı göstərir. Biz 1 milyard il əvvəldən bəhs edirik. Düz 1 milyard. 1 milyard il əvvələ qayıtdığımızı təsəvvür etmək belə çətindir. Yer kürəsini Günəş sistemi ilə birlikdə təqribən 4.6 milyard il bundan əvvəl formalaşdığını bilirik. 4.6 milyard il əvvəl, yəni yarandığı ilk zamanlarda Yer kürəsində ən bəsit həyat formalarının belə yaşaması üçün əlverişli şərait yox idi. Çünki o zamanlar Günəş sistemi çox çılğın bir məkan idi. Daimən müxtəlif miqyaslarda toquşmalar baş verirdi. Məsələn, Ay 2 planet boyu da cismin toquşması nəticəsində yaranmışdı. Onlardan biri ilkin yer proto-ərz adlı cisim idi. Bu iki cisim toquşdu və ətrafda fırlanmağa başladı. Hissələrdən biri yerdə qabarma və çəkilmələrə səbəb olan ay əmələ gətirdi. Ancaq bu mühit həyatın formalaşması üçün əlverişli deyildi. Hətta Ay yarandığı zaman belə Günəş sistemində düzünü partlanışlar baş verirdi. Yəni günəş sistemi çox nizamsız bir yer idi. Hal-hazırda günəş sistemində müşahidə olunan stabilliyin formalaşması çox uzun zaman çəkmişdi. Təxminən 3.9 milyard il əvvələ qədər günəş sistemindəki nizamsızlığın davam etdiyi düşünülür. Yəni yerə ilk dəfə 3.9 milyard il əvvəl həyat üçün ənibəşli bir mühitə çevrildiyi düşünülür. Bəlkə də daha əvvəl partlanışlar ara verdiyi zaman bəzi ibtidai həyat formaları yaranıb Lakin daha sonra baş verən güclü partlayışdan səbəb ilə məhv olub. Bilmək olmaz. Bəlkə indi sıxlanıb olublar. Mikroorqanizm mənə formalaşdırdığım stromatolitlərin 3.5 milyard il bundan əvvələ aid olan fosilləri həyatın varlığını sübut edən ilkdir hesab olunur. Əslində mikroorqanizmlər hətta bu cür struktur formalarını yaratmağa davam edirlər. Mikroorqanizmlərin mürəkkəb quruluşa malik olmadığını düşünsək də, onların daxilində baş verənlərə diqqət yetirdikdə və onları çox bəsit, cansız orqanizmlərlə müqayisə etdikdə, əslində inanılmaz dərəcədə mürəkkəb olduqlarını başa düşürük. Yer üzərində həyatın təxmini ilə bu zaman dilimində meydana gəldiyi düşünülür. Lakin əsas sual hələ də cavablanmamış qalır. İlk dəfə tam onlara 3.7 milyard il bundan əvvəl Hansısa RNM molekulunun özünü bir şəkildə replikasiya etdiyini və bunun dəqiq 3.7 milyard il əvvəl baş verdiyini də bilsək də, bu necə baş verib sualı hələ də cavabsız qalır. Ən azından mənim üçün necə baş verdiyi nə vaxt baş verdiyindən daha əhəmiyyətlidir və daha maraqlıdır. Necə baş verdiyi ilə bağlı suala mərhələli şəkildə cavab verməliyəm onacağıq. Birincisi inki yerdə mövcud olduğunu düşündüyümüz ən sadə molekullardan başlayaq. Həmin molekulların bir sıra nümunələrini burada görə bilərsiniz. Bu HCO'dur. Daha çox su kimi tanınır. Bu isə CO2-dir. Daha çox karbon qazı olaraq bilinir. Bu rəng aydın görünmür. Gəlin daha açıq rəngdə yazaq. Buradan molekulyar azot, burada amonyak, burada isə bir qədər fosfat və bu gün yerdə rast gəlinən və erkən yerdə də mövcud olmuş ona biləcəyə düşünürəm, başqa bir çox elementlər var. Bəs bu elementlər daha mürəkkəb üzvi molekulları necə əmələ gətirirlər? Adətən üzvi molekullardan bəhs edərkən zülalın quruluş vahidi olan amin turşulardan, RNT, DNT və digər molekulların quruluş vahidi olan nukleotidlərdən danışılır. Sadə üzvi molekullar yalnız bunlardan ibarət deyil. Şəkər və başqa müxtəlif növ maddələri də bura əlavə etmək olar. Amma sual budur ki, bu həqiqətə uyğundur. Yuxarıdakı bu sadə molekullardan necə mürəkkəb quruluşlu üzvi molekullara çevrilə biləcəyini başa düşürükmü? Hal-hazırda bunun mümkün olduğuna, yəni bu sadə quruluşlu molekulların həyatın varlığı olmadan abiotik şəkildə Bu gün mürəkkəb quruluşlu monikolları çevrilə biləcəyinə dair bir çox dəlil mövcuddur. Abiotik sözünü hələ çox eşidəcəksiniz. Antibiotiklər bir həyat formasını, bakteriyanı öldürür. Abiotik isə ümumiyyətlə həyatın yoxluğu deməkdir. Əlimizdə olan dəlillərə əsasən, amin turşuları və onlarla əlaqəli üzvi molekulların kosmosda, qametlərdə, meteoritlərdə və başqa planetlərdə həyat mövcud olmadan spontan yarandığını demək mümkündür. Hətta laboratoriyada da bu cür daha sadə elementlərdən amenturşular və bu kimi başqa molekulları ala bilərik. Bununla bağlı ən məşhur təcrübə Miller və Urey təcrübəsidir. 1950-ci illərdə aparılan bu təcrübədə onlar bir qədər enerji ilə erçən yerdə, yəni yerin ilk zamanlarında çaxan ildırımma bənzər qığılcım əldə etdinər və erkən yerdəki atmosfer qarışığına oxşar olduğunu inandıqları qaz qarışığı yaratmağa çalışdılar. Erkən yer atmosferində demək olar ki, oksigen yox idi. Oksigenin yaranması üçün həyata ehtiyac var idi. Bu gün Miller və Urey təcrübə zamanı doğru qaz qarışığını əldə etmədikləri düşünülsə də, onlar diqqətəlayiq bir iş görə bilər. Erkən yer atmosferində olduğunu düşündükləri qaz qarışığı və sistemə əlavə olunan bir miqdar enerjilə bu üzvi maddələrdən bəzilərini əldə edə bildiklərini göstərdilər. Artıq ən azından birinci mərhələnin mümkün olduğunu bildiyimizə görə sevinə bilərik. Ancaq tək başına bu üzvi molekulların mövcudluğu həyatın var olduğu demək deyil. Heç bu molekullar həyat hüceyrə maziında olduğuna inanan ən birəcək molekullardan biri də illər. Zülal onlara çatdıqda hər şey daha da maraqlı olmağa başlayır. Bir zülalda bir zülalın tərkibində minlərlə sayda amin turşu ola bilər. Həyat üçün ən azından bizə tanış olan həyat üçün zəruri olan maddələr arasında DNT və RNT də var. Bir DNT molekulu 10 milyonlarla nukleotiddən qurula bilər. Məsələn, bu gördünüz DNT molekulu sadəcə kiçik bir hissəsidir. Ancaq bu balaca hissəsə belə yuxarıda gördünüz molekullara nisbətən daha mürəkkəb quruluşa malikdir. Dərinlər göstərir ki, molekulların daha mürəkkəb quruluşa malik mahdərləri əmələ gətirmək üçün doğru şəkildə yer-bəyər, onun biləcəkləri əlverişli şərt, əlverişli şərait və doğru enerji olduğu təqdirdə Həyat mövcud olmadan da amin turşulardan zulanlar, nukleotidlərdən DNT molekulları əmələ gələ bilər. Yəni bu mürəkkəb maddələrin formalaşması həyat var olmadan da öz-özünə spontan baş verə bilər. Hazırda nə fikirləşdiyinizi yaxşı bilirəm. Yaxşı, əla. Zulan, DNT, RNT-nin formalaşması məsələlərini bildik. Bəs necə olur ki, bunlar həyat əmələ gətirir? Bunlar nəzəmay ilkin həyat forması dediyimiz şeyə çevrilə bilər? Bu nöqtədə artıq böyük bir bilinməzlik zonasına daxil oluruq. Çünki toğrudan da bunun necə baş verdiyini bilmirik. Ancaq bu barədə bir neçə fərziyə var. Bunlardan biri RNT dünyası fərziyəsi adlanır. Gəlin bunu yazaq. RNT dünyası fərziyəsi. Bu fərziyədə ən birinci ilkin həyat formasının özünü replikasiya edən RNT manekonlarından ibarət olduğu ideyası irəli sürülürdü. İnsanların deyəsindən çox RNT-yə fokuslanmasının səbəbi odur ki, RNT hətta indiki hüceyrələrdə belə yalnız informasiya saxlamaqla kifayətlənmir. Daşıyıcı RNT və ribosomal RNT nöqteyi-nəzərindən düşünsək, həm də katalizator rolunu oynayır. Bəlkə də ilkin həyat birbaşa da özünə replikasiya edən və öz replikasiyasını katalizə edən informasiyadan, yəni RNT molekullarından ibarət idi. Bəzi protoplanekonlar xarici dünyadan ayrılmış bir mühit formalaşdırmaq üçün necəcə membranlarla hüdudlanan bir quruluş alıb. Ancaq bu barədə dəqiq məlumata sahib deyilik. Digər məşhur fərziyyə isə əvvəl metabolizm fərziyyəsidir. Bu fərziyyədə isə biokimya kitablarında oxuduğunuz bir çox əsas biokimyavi reaksiyalar silsiləsinin birinci baş verdiyi, bütün bu biokimyavi reaksiyaların əlivəşki şəraitdə olan, misal üçün Pentaniasitə düşənlər və sayr ətrafında yerləşən üzü molekullardan ibarət ilkin bulyonun içərisində baş verdiyi irəli sürülür. Onu 5-ci biokimiyada öyrəndiyimiz mexanizmlərdən bəziləri hüceyrə xaricinə və ya həyatın olmadığı bir mühitdə baş verərək tədricən daha da mürəkkəblişmiş, lakin bir vaxtdan sonra artıq bu mexanizmlər öz-özünə formalaşdıran membranla hüdudlanmış strukturlarda fəaliyyət göstərməyə başlamışdır terti baş verənlər bu iki fərziyənin kombinasiyasından ibarət idi. Heç birimiz dəqiq nə baş verdiyini bilməsək də bəzi maraqlı ipuclar var. Biologiya elimini araşdırsaq, biologiyanın mərkəzi dogmasına baş verən şeylər arasındakı ortaq xüsusiyyətləri baxsaq, bütün həyat formalarında rast gəlinən ortaq üzvlər, ortaq strukturların hansılar olduğunu müəyyənləşdirsək, bütün bunlar bizə ilkin həyatın necə olduğuna dair ipuclar ve işareler verebilir.